Fəxriyə Xələfovanın yobru, Göyçay icra başçısı Mehdi Sələmzadə, Arrivadın iş otağında Heydərlevin büstünün altında azad edərkən, səsinə qardaşı oğlu Suruxay gəldi. Günlərdir Göyçaylıların müzakirə etdiyi bu məsələ, nəhayət ki Fransa'da gəlib çıxdı. Fəxriyə Xələfovanın qudası olan Mehdi, xeyli zamandır ki Göyçaylılara qan utdurur. Etiraz edən vətəndaşları, qadın alverçisi, rayon polis şöbəsinin rəisi Sənan ilə təhdid edir. Mehdi haqqında inin dediklərimiz sizi şoka salacaq. Əvvəllər şəxsən Fəxriyə Xələfovanın yobru olan Mehdi sonradan onunla qohum olmaq qərarına gəlir. İnformator bunun səbəbini Fəxriyə ilə Mehdinin maneəsiz şəkildə görüşməsi üçün etdiyini qeyd edir. İmkansızlıqdan əziyyət çəkən Göyçaylıların malı, mülkü Fəxriyə Xələfovanın ətrinə, yeyib içməsinə sərf edilir. İnformator əlavə edərək bildirir ki, Mehdi çox manyak birisidir. Bu adam iş vaxtı sürücüsünü əmr edərək arvadının icra hakimiyyətinə gətirilməsini tələb edib. Günorta saatlarında baş verən bu olay hər kəsin diqqətini çəkib. Bir müddət sonra arvad gələn Mehdi öz otağına daxil olaraq qapını arxadan bağlayıb. Şahidlər qeyd edir ki, bir neçə dəqiqə sonra otaqdan qəribə səslər gəlib. Məsələnin üzərinə gəlib çıxan qardaş oğlu Suruxay hər kəs ərazidən uzaqlaşdırıb. Məlumat ödürən şəxs ərazidən uzaqlaşdığı üçün artıq nə baş verdiyini bilmədiyini qeyd edib. İndi isə qayıdağan Fəxriyə xanımın öz qudasına vermə prosesinə. Çoxlarınıza məlumdur ki, Fəxriyənin hakim ailəyə yaxın qohumluğu çatır. Elə bunun səbəbidir ki, Mehdi Göyçayın icra başçısıdır. Mehdi bu başına qonan taliq quşundan əl çəkməyib, adam olana qədər istifadə edib. İndi isə özünə qud edərək hər gün oteldə Fəxriyənin dalını dağıdır. Bu sirlər açmaqda bir məqsədim var. Azərbaycan xalqı bu yaramazları tanısın. Qudu olub, bir-birini qayranlardan, nazir olub, müğənniyə daidalıq edənlərdən agah olsun. Və sonda, cənab prezident və xanımı Mehriban Əliyeva bu yaramaz məmurlara diqqət etsin.